Hello everyone, herkese salam. İngiliz dilinden 4. sınıf test saatinin növbəti səhifəsini izah edirəm. Səhifə 105-ə gəldik, əziz şagirdlər. Gəlin görək, 105-ci səhifədə bizdən nə tələb olunur? Yenə mövzu olaraq mövzumuz sentence-dir. Burada isə which variant isn't correct, düzgün olmayan cümlələri biz seçməliyik. Bu tələb olunur, gəlin baxaq. 11-ci testdə nə deyir? 1-ci-də Where does a queen live? Deyir kraliça, harada yaşayır? Burada səhvdir. Kraliça nəyə görə səhvdir? 1-ci cümlə nəyə görə səhvdir? Kraliça, yəni mübtəda təkdə olduğuna görə mənim xəbərliyim təkdə olmalıydı. Yəni burada do yox, does olmalıydı. O səbəbdən səhvdir. Biz səhv cümlələri götürməliyik. 2-ci-də Is Ted and Ben English boys? Nə deyir? Deyir ki, Ted və Ben İngiliz oğlanlarıdır. Baxın, görürsünüz, İngiliz oğlanlarıdır. Yəni, İngilizlərdir. Burada mübtədam cəmdə, lakin xəbərliyim təkdədir. O səbəbdən səhvdir. Üçüncü cümləyə baxırıq. Does your brother like fruit? Deyir, sənin qardaşın meyvə xoşlayır. Sənin qardaşın təkdə olduğuna görə xəbərliyim də təkdədir. Bu doğrudur. Dördüncü cümlədə How many computer are there in the room? Deyir, sənin otağında neçə kompüter var? Burada yanlışdır. Nəyə görə? Burada xəbərlik, daha doğrusu mübtəda təkdədir, xəbərlik cəmdədir. Həmçinin how many-də. Baxın, mini özündən sonra cəm isim qəbul edir. Tək isim qəbul etmir. O səbəbdən səhvdir. 5-ci cümlədə Is your mother a tailor? Deyir, sənin anan dərzidir. Burada sənin anan mübtəda təkdədir, xəbərdə təkdədir, doğrudur. Deməli, yanlış olan 1, 2, 4 hansı variantdır? D variantı olacaq. 12-ci cümləyə baxırıq. What does Ibrahim do in the room? Nə deyir? Otaqda İbrahim nə edir? Yəni, nə ilə məşğuldur? Birinci cümlə doğrudur. İbrahim, yəni mübtəda təkdədir, xəbərliyim də təkdədir. Bu doğru cümlədir. İkinci cümlə, do you have a brother? Sənin deyir, qardaşın var. Sənin qardaşın var. Burada you-da has yox, have olmalıydı. O səbəbdən yanlışdır. Üçüncü cümlədə where does your uncle live? Sənin əmin deyir. Harada yaşayır? Üçüncü cümləm də doğrudur. Sənin əmin təkdə olduğuna görə xəbərliyim də təkdədir. Yəni bu doğrudur. Dördüncü cümlədə how old are your sister? Sənin bacının neçə yaşı var? Dördüncü cümlədə sənin bacın təkdə olduğuna görə, yəni mübtəda təkdə olduğuna görə xəbərliyim də təkdə olmalıydı. O səbəbdən səhvdir. 5-ci cümlədə who put on her clothes before breakfast? Burada nə deyir? Burada kim səhər yeməyindən əvvəl paltarlarını geyinir olacaq tərcüməsi. Yanlış olan nədir burada? Kim burada? Yəni, bir nəfərdən söhbət getdiyinə görə xəbərliyim cəmdə yox, təkdə olmalıdır. Yəni, feilin sonuna s gəlməliydi. O səbəbdən yanlışdır. Plus sual formasında verilibdir. Və sual formasında verilirsə, burada does olmalıdır. Yəni, xəbərlik yoxdur. Baxın, əziz şagirdlər. Burada xəbərlik olmalıydı, yəni does. Bu zaman nə baş verirdi? Feilin sonundakı s düşürdü. O səbəbdən yanlışdır. Deməli, necə olacaq? 2, 4, 5 yanlış cümlələr bunlardır. Hansı variantdır? Y variantı olacaq. Növbəti testə keçək. 13-cü testə gəldik. 1-ci cümlədə nə deyir? Children doesn't go to school on Sunday. Deyir, uşaqlar deyir, bazar günləri məktəbə getmirlər.
Uşaqlar mübtəda cəmdədir, lakin xəbərlik təkdədir. O səbəbdən yanlışdır. 1. İkinci cümlədə my mother and my father are doctors. Deyir, mənim atam və anam həkimdirlər. Burada deməli anam və atam, yəni iki şəxsdən, valideynlərdən söhbət getdiyinə görə xəbərlik cəmdədir, doğrudur. Üçüncü cümlədə she go to the forest for picnic. O meşəyə piknik üçün gedir. Burada şəxsin, üçüncü şəxsin təkində olduğuna görə feilin sonuna es gəlməliydi. O səbəbdən yanlışdır. Dördüncü cümlədə Kate have long hair and blue eyes. Deyir, Kate'in uzun saçları və mavi gözləri var. Lakin burada səhv olan Kate, üçüncü şəxsin təkində have yox, has olmalıydı. Səhv verilibdir. Beşinci cümlədə people speak different language. Deyir, insanlar müxtəlif dillərdə danışırlar. İnsanlar mübtədə cəmdədir, xəbərlik də cəmdədir, doğrudur. Deməli, yanlış olan 1, 3, 4 hansı variantdır? B variantı olacaq. 14-cü testimizə baxaq. There is a carpet on the floor. Deyir, döşəmənin üzərində xalça var. A carpet, xalça təkdədir, xəbərliyim də təkdədir, doğrudur. İkinci cümlədə I eat a cup of tea every morning. Deyir, hər səhər mən bir fincan çay içirəm. A. Yeyirəm. It. Burada yanlışdır. Yəni, yeyirəm yox, içirəm olardı. O cümlədə quruluşda yox. Cümlənin məntiqində səhvlik var. Mənasında. Üçüncü cümlədə he wash his hands in the bathroom. Deyir ki, o deyir, əllərini yuyur. Harada? Vanna otağında. Burada üçüncü şəxsin təkində feilin sonuna es gəlməliydi. O səbəbdən səhvdir. Dördüncü də that girl is a good doctor. Deyir, o qız yaxşı həkimdir. That girl. O qız təkdə olduğuna görə, yəni mübtədə təkdə olduğuna görə xəbərlik də təkdədir. Doğrudur. Beşinci cümlədə Aygün likes to drinking hot tea. Deyir, Aygün isti çay içməyi xoşlayır. Burada səhv olan nədir? Burada ing istifadə olunub. Yəni to və ing eyni anda istifadə oluna bilməz. O səbəbdən yanlışdır. Deməli 2 3 5 doğru variant A variantı olacaq. 15-ci testimizə baxaq. 15-ci testdə birinci cümlədə where do Bill's parents work? Deyir, Bill'in valideynləri deyir. Harada işləyir? Burada cümlə səhvdir. Nəyə görə? Çünki valideynlər mübtədam cəmdədir. Xəbərliyim də cəmdədir. Lakin feilin sonuna es gəlibdir. Burada bu esin nə işi var? O səbəbdən səhvdir. İkinci cümlədə what seasons are you like? Deyir ki, sən deyir hansı fəsli xoşlayırsan. İkinci cümlədə burada like, xoşlamaq, feil var və are var. Nə əlaqə? Yəni, feil olan cümlədə am, is, are işlənməz. O səbəbdən səhvdir. Üçüncü cümlədə what do you see on the table? Deyir, stolda deyir, sən nə görürsən? Burada sən xəbərliyim, daha doğrusu şəxsim yudu, yuda do istifadə olunur. Feilimdə olduğu kimidir. Bu doğrudur cümlə. Dördüncü də where does we go in summer? Deyir, yayda deyir, biz hara gedirik? Burada we, birinci şəxsin cəmində does yox, do olmalıdır. Yəni, feilin daha doğrusu şəxsə does-la yox, do-la sual verilir. We şəxsinə. O səbəbdən səhvdir. Beşinci cümlədə what does she write? O deyir, nə yazır? Bu da doğrudur. Mübtədam təkdə, xəbərliyim də təkdə. Doğru variant 1, 2, 4 hansıdır? C variantı olacaq.
Bu qədər əziz şagirdlər, izlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənib fikirlərinizi bildirməyi unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.